Rusiyanın mövqeyi belədir. Navalny'nin arxasında qərbdə fəaliyyət göstərən anti-Rus qüvvələr dayanır. Navalny'nin biz zəhərləməmişik və bu səhnələşdirilmiş proses Rusiyaya, xüsusən Şimal Axını 2 layihəsinə və digər layihələrə sanksiya tətbiq etmək, Rusiyanın imicini aşağı salmaq məqsədini daşıyır və sağlananlar icebergin görünən üzüdür. Qərbin yanaşması isə tamamilə fərqlidir. Rusiyada müxalifət təzyiq altındadır. Navalny Rusiya hökumətinin sifarişi ilə zəhərləyiblər və Rusiya indiki hakimiyyəti ilə təhlükə mənbəyi olaraq qalır. Statın sonu Qərb ölkələrinin əksəriyyətinin pozisiyası mövqeyi bundan ibarətdir. Hər iki tərəfin ümumi baxışı belədir. Bu dəfə baş verənlərin təhlil etmək üçün isə biz 2018-ci ilin əvvəlində baş verən hadisələrə nəzər salmalıyıq. Daha dəqiq desək, Sergey və onun qızı Yulia Skripalın zəhərlənməsi məsələsinə. Vaxtilə Rusiya xüsusi kəşfiyyat orqanlarında çalışan, sonradan Britaniya kəşfiyyatında işləyən Sergey və qızının Britaniyada Salisbury şəhərində zəhərlənməsində Rusiya tərəfi günahlandırıldı. Bu səbəbdən rəsmi London 23 Rusiya diplomatını geri göndərmişdi. Avropa İttifaqının əksər ölkələri, Birləşmiş Ştatlar, Kanada, daha sonra Avstraliya və digər ölkələr Britaniyanı dəstəkləyərək eyni addımı atmışdı. Sonradan isə vəziyyət yavaş-yavaş soğuşdu və münasibətlər az da olsa normala istiqamət aldı. Bəs bu dəfə nə baş verir? Navalny ətrafında baş verənlərin 2018-ci ildə baş verən hadisələrlə oxşarlığı varmı? Bu və digər məsələləri Rusiyadan bizimlə canlı bağlantıya qoşulan araşdırmaçı jurnalist Anar Həsənovla müzakirə edəcək. Anar bəy, hər vaxtınız xeyirli olsun. Axşamınız xeyir olsun. Axşamınız xeyir. Anar bəy, 2018-ci ildə diplomatların qarşılıqlı şəkildə non grata, yəni arzu olunmaz şəxslər kimi elan edilməsi bu dəfə də təkrarlanırmı və biz baş verənləri o illə müqayisə edə bilərmi və yaxud da əlaqələndirə bilərmi? Rusiya ilə Qərb arasındakı bu sanksiyalar güzgülü xarakter daşıyır. Bir növ ekvivalentdir. Belə deyək, ilk dəfə Rusiya, yəni Navalny mövzusunda Rusiya Qərb diplomatlarını öz ölkələrinə deport etdi, göndərdi. Əslində, Rusiya həm də ona görə bunu etdi ki, öz cəmiyyətinə bir növ bu hadisələrin fonunda, bu hadisələrin arxasında Navalny'la bağlı siyasi aksiyaların arxasında Qərbin dayanmasını mesajını verdi. Ümumiyyətlə, Rusiyada bu illər ərzində əhaliyə mühasirədə qalmış qala sindromu təbliğ olunub və bu baxımdan Avropalı diplomatların göndərilməsi bir növ qabaqlayıcı addımdır. Yəni, əhaliyə bir növ təbliğ olunsun ki, həqiqətən də bu ixtişaşların arxasında Rusiya xalqı yox, problem sistemdən kənardır, problemin kökləri xaricdədir. Yəni, bu bir təbliğat addımı idi eyni zamanda. Və düşünürəm ki, bu siyahı böyüyə bilər və biz bunun şahidi olacaq yəqin ki, fevral ayının 22-sindən Avropa İttifaqının məhsullarının müvafiq görüşlərindən sonra mart ayında biz bunu görə bilərik. Eyni zamanda unutmayaq ki, Qərbdə də hakimiyyət dəyişib və Biden hökumətindən də müəyyən sanksiyalar tətbiq oluna bilər. Ancaq biz gözləyirik ki, bu sanksiyalar iqtisadi sanksiyalardan daha çox personallara tətbiq olunacaq. Sözsüz ki, ilk növbədə mən düşünürəm ki, Navalny'nin təşkilatının hazırladığı bir siyahı var ki, ora 55 nəfər daxil edilib. Düşünürəm ki, həmin 55 nəfər arasında artıq məlumdur ki, Vladimir Putin ümumiyyətlə dövlətə yaxın iri biznesin sahibləri, icraçıları, bundan başqa həmin iri biznesin ailə üzvləri və Navalny'nin zəhərlənməsində təqsirkar bilinən şəxslər ola bilər. Yəni, düşünürəm ki, bu dəfə Rusiyaya qarşı sanksiyalar personal xarakter daşıyacaq.